imtihan binasına qeyd olunan vaxtdan 30 dəqiqə öncə gəlin. İmtihan günü imtihan məntəqəsinə gələrkən şəxsiyyətinizi təsdiq edən sənədi və imtihana buraxılış kağızını özünüzlə götürməyi unutmayın. İmtihana başlayanda ən yaxşı bildiyin fəndən və sənə rahat gələn suallardan başla. İmtihan başladığından sonra öz cavab kağızının vəziyyətini təmin edin və neqativ hallara yol verməməyə çalışın. İmtihan öncəsi qida rasionuna dəyişiklik etməyin. İmtihan zamanı həyəcanlanmayın və ətrafda baş verə biləcək neqativ hallara reaksiya verməyin. İmtihan zamanı ilk öncə dinləmə mətninin suallarına tanış olun və dinləməni diqqətli dinləyin. İmtihan təşkil olunacağı məntəqə daxil olduqda məsul şəxslər sizin sənədlərinizi yönləyəcək. Bu proses sizi həyəcanlandırmasın və olanları normal qarşılayın. İmtihandan öncə gecə yuxunuzu tam alın və elektron cihazlardan istifadəni minimuma endirin. İmtihanın sonuna kimi qalıb sual kitabçasını özünüzlə götürməyi unutmayın.